Anar müəllim, bax, kompleksin işi ilə tanış olduq. Düzdür. Mənə maraqlıdır. Bilirəm, Ceyranbatandan götürürsünüz suyu, kompleksə daxil olur. Bəs Ceyranbatana su hansı mənbələrdən gəlir? Hatik, deməli, Ceyranbatan gölü 1957-ci ildə yaradılıbdır. Bu, Samur çayından Samur Abşeron kanalı çəkilibdir o vaxtlar və Ceyranbatan gölü həmin kanalla qidalanır. Yəni, Samur çayının suyu bugünləri gəlir Ceyranbatan gölünə və bir haşiyə çıxım ki, burada, yəni, əgər taxta körpü su anbarı tikilməsəydi, biz bu qurğunu burada tikə bilməzdik. Çünki su tapmayacaqdıq emal eləməyə. Taxta körpü su anbarı tikildi və taxta körpüdən Ceyranbatana yeni bir kanal çəkildi və artıq bu, haradasa 20 kub metrə yaxın əlavə suyun gölə gəlişini təmin edir. Və artıq o bizə imkan verdi ki, biz saniyədə 6.6 metr kub su götürək, emal eləyək, burada istehlakçılarımızı çatdıraq və bir də yəni, mütəxəssislər daha yaxşı bilirlər ki, çay suları daha keyfiyyətli sulardır. Yeraltı sulardansa çay suları daha keyfiyyətli sulardır. Bax, indi bu prosesin içərisində olan bir şəxs kimi su çoxmu təmizlənir? Yəni, suyun çoxmu təmizlənməsinə ehtiyac olur? Bu suyun o qədər çox təmizlənməsinə ehtiyac yoxdur. Çünki Ceyranbatan gölündə və Taxta Körpü anbarında su özü 80%-dən çox təbii durulmadan keçir. Və bizdə burada quraşdırılmış bu ultrasüzgəcli modullar bizə imkan verir ki, suyun təbii mineral tərkibini saxlayaq. Yəni onun tərkibindəki mineralları, duzları saxlayaq və yalnız asılı yad cisimləri orada saxlayaq. Bax, mənə maraqlıdır. İndi yəqin ki, bir çoxu bilir bunu. Paytaxtda bir çox insanın evində yenə də su təmizləyici qurğular var. Filtrlər var, bəli. Bəli, hələ də var. Bəs biz nəyə görə? Bu psixolojidir, yoxsa həqiqətən də belədir ki, yox. Krantdan su içə bilmərik. Yəni, belə dedi, su gələn o həmin qurğudan içə bilmirik. Matik, gəlin belə səmimi etiraf eləyək ki, bu filtrlər son 4-5 ildə, belə deyək, moda minibdir. Buna qədər bizim insanlarımız hamısı ilə krant sularından istifadə edibdir. Biz uşaq vaxtı futbol oynayanda sumu qaynadıb içirdik, təmizliyimi içirdik. Bugün uşaqları içirirəm, yox. Bugünlər bir çox insanlar krantdan götürüb su içirlər və biz Azərbaycan Su Səhmdar Cəmiyyəti olaraq bəyan edirik ki, harda ki 24 saat fasiləsiz su təsisatı var, orada insanlar rahat şəkildə krantdan suyu açıb içə bilərlər. Heç bir problem olmaz. Heç bir problem yoxdur, onların sağlamlığı üçün heç bir təhlükə yoxdur. Yəni bu günlər biz filtrlərə ehtiyac yoxdur. Bax, şəxsən mən Anar Cəbrayılın evində bu günləri su süzgəcləri, filtrləri yoxdur. Və buna da ehtiyac duymuram. Düzdür, dəfələrlə də bizim qapını gəlib döyüblər. Belə deyim, ali savadı olmayanlar, orta təhsili qutaraq, bəlkə atistat olmayan o gənc xanımlar və bəylər məni inandırmağa çalışırlar və hətta belə deyim, biz Azərsuyu bir növ şantaj edirlər. Deyirlər, sizin xəbəriniz varmı, siz necə su içirsiniz, siz necə çirkli, zəhərli su içirsiniz? Hətta belə yəni, cürək satmaq üçün, bəli, özlərin belə deyim, bir insanları inandırmaq üçün hətta ona da yol atırlar. Belə deyim, Azərsuyun, belə deyim, verdiyi suya bir şər atırlar, böyükdən atırlar onun keyfiyyətinə. Amma biz bu günləri həmişə bəyan eləmişik, bu günləri bizim təhsil Ceyranbatandan yox. Kürdən də, Oğuz Qəbələdən də, Şollardan da və regionlardakı mənbələrdən verdiyimiz suların keyfiyyət göstəricisinə bağlı heç bir problem yoxdur, heç bir sorğu sualı yoxdur. İnsanlarımız bu suyun keyfiyyətinə tam əmin ola bilərlər. Çünki Azərsu Səhmdar Cəmiyyəti, siz keyfiyyəti nəzarəti burada gördünüz. Bu, buranın öz laboratoriyasında. Növbəti mərhələ bizim mərkəzi laboratoriyamızda. Oradakı suyun keyfiyyətini nəzarət edir. Və üçüncü, Dövlət Nəzarətinin Səhiyyə Nazirinin Gigiyena və Epidemiologiya Mərkəzi həyata keçirir. Yəni, onlar da bizə nəzarət edirlər. Bizim emal edilmiş suyu onlar yoxlayırlar. Və şükürlər olsun ki, bugünə qədər belə heç bir ciddi kənarlaşmalar qeyd alınmayıbdır. Bəs yaxşı, kompleks necə mühafizə olunur? Siz mənlə bura rahat gəldiniz. Bu günləri istər Ceyranbatan su anbarı olsun, istər bizim bu kompleks olsun, belə deyim, silahlı mühafizə tərəfindən, polis tərəfindən mühafizə olunur. Və hər bir ətraf, belə deyim, sırf kameralar təmin olunurdu və bura giriş demək olar ki, mümkün deyil. Tam mühafizə olunur. Bu kompleksin işi idi, bunu anladıq, su təmizlənir və siz bir qurum olaraq bizi əmin edirsiniz ki, heç bir filtrdən istifadə etmədən su kranlarınızı açıb oradan istədiyiniz qədər su götürüb içə bilərsiniz rahatlıqla. Necə ki, biz bugünləri burada nümunə elədik. Qarşıdan yay gəlir, isti aylar və təbii ki, bu aylarda müəyyən ərazilərdə su problemi olur. İçməli su problemi. Yox. Azərsu olaraq hazırsınız mı yayın mövzuda? Ümumiyyətlə, mən bir statistika deyim. Deməli, bura gəlməmişdən əvvəl mən bir statistikanı dəqiqləşdirdim. Biz bu günləri Bakıya saniyədə 12,3 kub metr su veririk. Və yay aylarında bu 16-17 kub metrə qədər artır. Görün, tələbat nə qədər artır. Belə deyim, müəyyən fasilələr, çatışmazlıqlar olur. Yəni, yay aylarında xətlərimiz maksimum təzyiq altında işləyir. Qəzaların sayı çoxalır. Yəni, qışla müqayisədə yayda qəzalar çoxala bilər və yaxud da haransa bir ərazidə işlər ola bilər. Amma bu, belə deyim, su problemləri də fasiləli ola bilər. Yəni, tam su yoxdur deyə bilmərik. Ola bilər ki, haradasa qrafik pozulsun, haradasa 24 saat su alırlarsa, bir günün 5 saat, 6 saat su olabilməsin. Amma biz çalışırıq və, belə deyim, yay aylarında da insanlarımıza diskomfort yaratmayaq. Sadəcə mən sizin bu televiziyanın yaratdığı fürsətdən istifadə edə bilərəm ki, bu günləri Abşeron yarımadasında
yaşlılıqların da böyük əksəriyyəti bizim içməli su ilə suvarılır. Və insanlarımızı qənaətə dəvət edirəm. Çünki mən sizi əmin edirəm və şəxsən özüm də şahidiyəm ki, insanlar var ki, böyük bir bağ ərazisi var, ağacları var, hətta bostan tərəvəz əkir və bizim su ilə suvarılır. Və gecə saatlarında hətta belə su ilə ağzının dibinə qoyurlar, heç onu kratdan bağlamırlar, gedirlər. Və deyirsiniz ki, yayda suyun az gəlməsinin və ümumiyyətlə bəzi ərazilərdə gəlməməsinin səbəbi də hərdən o şəxslər olur. Bəli, bəs nətər? Yəni necədir? Əgər elə vaxt var ki, bizim şəbəkədə suyumuz var. Sadəcə bir həmin ərazini qidalandıran xətt kiçik diametrli olan abonentlər çox olduğundan əgər xəttin belə deyim bizim mənbəyə yaxın hissəsindəki vətəndaşlar suyu daha çox açıq qoysalar, aydın məsələdir ki, xəttin qurtaracağındakı insanlara su zəif gedəcək və yaxud da ki, gedib çıxmayacaq. Ona görə biz insanlarımız da qənaətdir. Amma ki, biz bu günləri son dövrlər, son 5-6 ildə biz Bakı şəhərində gördüyümüz işlər, mən sizə bir təkcə rəqəmi çatdırmaq istəyirəm ki, Azərsu Səhmdar Cəmiyyətinin abonentlərinin sayı 40%-ə yaxın artıb, artıb 1400 mini keçibdir. Və şükürlər olsun ki, biz bunları təmin edə bilirik. Və əgər belə deyim 7 il bundan əvvəl, 8 il bundan əvvəl biz yəni Oğuz Qəbələ Bakı su kəməri istismara verilənə qədər Bakıda insanların cəmi 29-35% civarında, yəni 35% civarında insanlar fasiləsiz su alırsa, artıq biz bu günləri bunu 81%-in üzərinə qaldırmışıq və bu istiqamətdə işlərimiz gedir və bir məsələ var və israfçılığın bir tərəfi də sayğazlaşmanın zəif olmasıdır. Yəni bu günlərə Azərsu Səhmdar Cəmiyyətinin deməli abonentlərinin 78.1% sayəsində təmin olunur və strateji yol xəttisində də göstərilib ki, biz bu belə deyim faizi 90%-in üzərinə qaldırmalıyıq. Harda ki sayğaz var orada qənaət var. Hətta ki sayğaz yoxdur da israfçılıq. Hazırda Azərbaycan və ümumi götürəndə Azərbaycan və paytaxt Bakıda nə qədər əhali tam içməli su ilə, yəni 24 saatlıq su ilə təchiz təmin olunur. Burada biz bir neçə terminə gəlin aydınlıq gətirək. Yəni bu günləri Azərbaycanda insanların hamısını Azərsu su ilə təmin eləmir. Yəni insanlar var kənddə yaşayır, dağ kəndində onun bulağı var. Kənd var ki özünün belə deyim çeşməsi var, kəhrizi var, artesian var. Bizim xidmət sahəmizə aid deyil. Amma bu günlər Azərsu Səhmdar Cəmiyyəti ölkə əhalisinin təxminən 52%-ni su ilə təmin edir. Ümumi. Ümumi, bəli. Yəni 52%-ni biz su ilə təmin edirik. 48% bəs? 48% tələbatın özləri fərdi qayda ödəyənlərdir. Aha. Yəni dedim, kənddə yaşayırlar, bulaqdan istifadə edirlər, qoy suları. 48%-ə sayğac olmayanlar da. Nə biz olur? Yox, yox, başqa şey. O 48% ümumiyyət Azərsuyun abonentləri deyirlər. O biz o 52% var da, biz onların dedik 78.1% sayəsində təmin olunubdur. Onlar deyir. Və bu günlər biz ümumi istifadə sudan istifadə edirlər. Yəni söhbət mərkəzləşmiş sistem nə deməkdir? Yəni sizə də krantasız suyunuz gəlir. Siz mərkəzləşmiş qaydada su alırsınız. Mən modul tipli sistemimizdəki qurğudan gedib tam səhəngilə su gətirirəm. O artıq ümumi istifadə üçündür. Və ya da ki biz kəndlərə su çəkmişik, kəndlər arasında müxtəlif məhəllələrdə bulaqlar quraşdırmışıq. İnsanlar orada vedri ilə, bidonla səhənginə su daşıyırlar. Bu ümumi istifadə üçün olanlardır. Və bir də var ki, bizim xidmət göstərmədiyimiz əhali. Və bu günləri Azərsu Səhmdar Cəmiyyətinin mərkəzləşmiş qaydada su ilə təmin etdiyi əhalinin 67% ölkə üzrə fasiləsiz su alır. Bakı şəhərində isə 81.6%. Bəs yay mövsümündə o bəzi ərazilər ki var, şikayətlər daxil olur təbii ki sizdə. Həmişə var şikayətlər. Qrafiklə təmin edilir su ilə. Məsələn, günün 3 saat, 3 saat səhər, 3 saat axşam su alan ərazilər məsələdə var bəli. Belə bu indi də var, qışda da var, yayda da var. Yəni bəs nə zaman onlar tam o belə deyək, tam sistemə oturacaq? Nəticə deməli söhbət hədəf odur ki, hər bir bizim xidmət göstərdiyimiz abonent 24 saat su alsın. Və burada bir neçə məsələ var. Elə ərazilər var ki, bizim orada su ehtiyatlarımız var. Sadəcə bizim hidrotexnik qurğularımız, hidrolik rejimlər imkan vermir ki, orada insanları fasiləsiz su ilə təmin edəyik. Məsələn, deyim mən sizə, bu günləri Şərifzadə küçəsi, Yasamal rayonunda. Şərifzadə küçəsinin aşağı hissəsi, yəni belə deyək, Zərdabi küçəsinin olan hissəsi 24 saat su alır. Amma yuxarı hissəsi, yəni o Xrektov, o dağlı məhəlləsindən hissəsi 24 saat bəzi yerlərdə su alamıyor. Çünki orada binalar hündürlükdə yerləşir, bizim anbar nisbətən aşağıdır, orada 24 saat su verə bilmirik. Və yaxud da yeni Yasamalın bəzi ərazilərində biz bu günləri 24 saat su verəmirik. Yeni Günəşli qəsəbəsinin bir hissəsi 24 saat su alır, bir hissəsi səhər axşam qrafikindən su alır. Amma hədəf odur ki, gələcəkdə hamrı sayğazla təmin edək, hidrolik rejim yaradaq, hidroforlardan istifadə eləməklə bütün abunəçilərimizi 24 saat su ilə təmin edək. Və hədəfimiz budur. Anar müəllim, bax, siz özünüz də televiziyada işləmiş bir şəxssiz. Həmişə məmurlar bizə deyəndə ki, yaxın gələcəkdə. Yaxın gələcək nə zaman gələcək? Yox, natiq, mən belə... Bu, yəni, hansı müddətə? Yox, üstəm, belə deyim də, əgər biz 5 il bundan qabaq 70% fasiləsiz su alırdısa, bu günləri 81.5% yəqin bir qarşıdakı 5 ildə bu 90%-in üzərində olacaq. Çünki bu böyük işlərdir, böyük maliyyət tumu, böyük infrastruktur layihələrdir. Ona görə konkret vaxt demiyorum ki, mən deyim, gələn olacaq 90%, ya tutalım ki, 2020-ci il olacaq, mən bunu dəqiq demək. Amma hər halda qarşıdakı 5 ildə bizim 90% üzərində qaldıracaq. Baxanlar mənim, deyirsiniz ki, Respublika üzrə ümumilikdə 52% əhaliyə xidmət göstərir. Mənə maraqlı bir məqam var, çünki
bu rast gəldiyim bir məqamlardır. Bəzən gizli su xətləri çəkilir. Qeyri-qanuni su xətləri. Qeyri-qanuni. Oğurluq su xətləri. Bəli. Natik bu günləri kifayət qədər də var. Və deyim sizə, son dövrlə biz ərazilərdə inventarizasiya işləri aparırıq və məlum olur ki, bu günləri bir məhəllədə 100 ev varsa, onun 20-sinin bu günləri belə deyək, abonent kodu yoxdur. Yəni onlar suya istifadə edir, suya görə heç bir ödəniş eləmir. Və biz bu günə Nazirlər Kabinetinin qərarına əsasən onlara dəymiş ziyan tətbiq edirik. Çünki ötən bir il üçün, o hətta ötən 10 ildə sudan qeyri-qanuni istifadə biz, yəni Nazirlər Kabinetinin qərarına əsasən cəmi 1 ilin biz ondan pulunu alırıq, dəymiş ziyanı hesablayırıq. Neçə vaxtdır bu proses gedir? Bu proses demək olar ki, 5-6 ildir mütəmadi gedir. Aha. Və mən deyim sizə, bəlkə də minlərlə belə biz abonentlər tapmışıq. Ən çox da əhali abonentlər, ən çox da həyət evlərində olur. Sultəpədə belə deyim, abonentlər var idi ki, heç 10 ildir orada yaşayırdı, su istifadə edəmək heç bir qəpik ödəniş eləməmişdi. Ümumiyyətlə, onun bizim bazıda adı yox idi ki, bizim belə abonəçimiz var. Amma sudan istifadə edir. Və bu günlərdə var. O qeyri-qanuni mi sayılır? Bəli, yəni biz, o qonşudan belə deyim, biz baxırıq ki, küçədəki xəttdən ona su getmir, amma qonşudan keçməklə çəkibdir, bəli, qeyri-qanuni su xəttidir. Və qonşunun sayğazından da keçmir. Deməli, bu nədir? Bu qeyri-qanuni xəttidir. Bu sudan, belə deyim, qeyri-qanuni istifadə edir. Ona görə də biz Nazirlər Kabinetinin qərarını əsas götürməklə onu dəymisiyyəni hesablayırıq, sayğaz, o, belə deyim, onu quraşdırırıq və artıq onu abonent bazamıza qeyd alıb hər ayın ödənişi cəlb edir. Və bəzən görürsən, insanlar arasında tez-tez bizə müraciətlər olur, məsələn, özür dilərim ki, bəs Azərsu bizdən sayğaz pulu istəyir, kod pulu istəyir. Xeyr, bunların hamısı həmin o dəymiş ziyanı hesabatıdır biz aparırıq. Və bu günlərə biz çəkişə gəlməmişdən qabaq, elə bizim həmkarlarımızdan biri mənə zəng eləmişdi, bəli, onda da həmin bu hal aşkarlanmışdı. Mənə dedi, kömək dedim, kömək ancaq o ola bilər ki, mən sizə şərait yaradıram, hissə o pulu ödəyərsiniz. Nə qədərdir? Bir illik dəymiş ziyan? Yəni, belə deyim, bir illik dəymiş ziyan 120 manatdır su və kanalizasiya xidmətlərinə görə, yəni 240 kub. Hər orta ailə, statistik ailə 4 nəfər. Bir il 120 manat. 120 manat. Su kanalizasiya bir ildir. Amma ola bilər ki, sizin böyük bir əkin sahəniz var, onda artıq o miqdar artacaqdır. 3-4 dəfə ondan çox ola bilər. Yəni, bir fərdi ev üçün, yaşayışı, bir 4 nəfərlik ailə üçün 120 manatı dəymişsiniz, yəni su və kanalizasiya xidmətləri bir yerdir. Adəndə yəni 240 kub və bir kubu da 50 qəpikdən 120 manat. Yaxşı, deyək ki, aşkarladınız ki, bu qeyri-qanuni yolla çəkilmiş sudur. Biz onun suyunu kəsmirik. Kəsmirik. Biz onu, ya, çünki insanların sosial vəzifəsi var, sudan istifadə, su vacib bir elementdir. Biz sadəcə onu dəymişsiniz hesablayıb, sayğaz quraşdırırıq, abonent bazasında qeyd alırıq, 120 manat dəymişsiniz hesablayırıq və növbəti gələcəkdə sayğaz kimin hesabına qoyulur? Sayğaz pulsuz donadır. O dövlət yəni əhali qrupu üçün pulsuzdur. Amma qeyri-əhali qrupu olanda artıq orada cərimə bir neçə min manat olur və sayğazın dəyərini həmin belə deyim, abonent özü ödəyir. Əhali qrupu üçün sayğaz pulsuzdur, amma qeyri-əhali üçün pulludur ödənişli sayğaz da.